Bakıda yeniyetmə itkin düşüb. Bu barədə itkin düşən 2006-cı il təvəllüdlü Alışovsa Gülbalı oğlunun anası Ələkbərzadə Vüsalə məlumat verib. Ananın sözlərinə görə oğlu iyunun 20-si evdən çıxıb və bir daha geri qayıtmayıb. Oğlum ayın 20-sindən bir gün əvvəl dostlarından birinin evində qalıb. Səhər evə gəldi və soruşanda hansı dostunun evində qaldığını demədi. Ayın 20-si mən işə getmişdim, qardaşı ilə birlikdən evdən çıxıblar. Qardaşı deyir ki, isə 8-ci kilometr bazarı adlanan yerin yaxınlığında düşüb. Düşəndə deyib ki, anama axşam dostum gildə qalacağımı de. Birinci gün birbaşa işə ananın yanına gedəcəyəm. Qardaşı deyib getmə, ana əsəbləşəcək, amma isə yolda düşüb. Ondan sonra nə zəng edib, nə də evə gəlib. Evdən çıxanda əynində boz köynə, cins şalvar, qara çanta olub. Dostları ilə danışırıq deyirlər, bilmirik. Məsələ ilə bağlı Nizami rayon polis idarəsinin 24-cü polis bölməsinə ərizə yazmışıq. Axtarışlar aparılır. Nizami rayon polis idarəsinin 24-cü polis bölməsindən faktı təsdiqləyiblər.